Giorgiadze savaşçı var. Çox və yaxşı yaşamanızı istəyən, çox yaşa proqramı bu gün də həyatımızda çox ciddi bir yer tutan, polietilen paketlər haqqında danışacaq. Və görürsünüz, bəzi süni ölkələrdə nə üçün onlardan yavaş-yavaş imtina etməyə başlayıblar. Bunun bizim sağlamlığımızla əlaqəsi nədir ibarəti bütün bunlar barədə növbəti süjetimizdə çox yaşa baxlarda. Hoş gəlmisiz. Polietilenin mələfi Alman mühəndisi Hans von Dehmandır. Ondan qablaşdırma paketi kimi ilk dəfə 1957-ci ildə istehsal olunub. Paketi sendviç çörək, meyvə və tərəvəzlərin büklüməsi nəzərdə tutulmuşdu. Çox keçmədi ki, polietilen paketlərin istifadəsi böyük coğrafi ərazini əhatə etdi. 2000-ci ildə dünyada paketlərin istehsal sayı 5 trilyona çatdı. Bir ildə istifadə olunan 4 trilyon paket bir milyon duşuq yüz min dəniz heyvanını məhv edir. Hər il dünya okeanına 6 milyon 300 min ton zibil tuplanır ki, onun da böyük hissəsini plastik tutur. Buna görə də polietilen paketlərin istehsalı ekoloqların ciddi etirazlarına səbəb olur. Ətraf mühitin çirklənməsinə qarşı mübarizədə bir sıra tədbirlər həyata keçirilib. Dünyanın 40-a yaxın ölkəsində polietilen və plastik paketlərin istehsalına və satışına rəsmi qadağa qoyulub. Azərbaycanda isə polietilen paketlər gəlişit sadəmdir. Bu gün o ən göz və istifadəsi rahat məhsuldur. Statistika göstərir ki, böyük şəhərlərin hər bir sakini ayda təqribən 24 ədəd polietilen paket işlədir. Azərbaycanda o hətta zibil vədrəsini əvəz edir paytaxtın zibilxanalarını gözücə baxmaq kifayətdir. Əsas problem də polietilen torbanı zibillə çevrilməsindən başlayır. Bakının küləklər şəhəri olması ona gətirir ki, çox yüngül çəkili torbalar havada uçaraq müxtəlif yerlərə səpələnir və ətraf mühiti çirkləyir. Dünyada tullantıların təkrar emalı zavodları fəaliyyət göstərir. Polietilen paketlər təkrar emala yarayırmı? Bunun üçün ilk növbədə onları yığmaq lazımdır. 1 ton polimer almaq üçün nə qədər paket yığmaq lazımdır? Bu yenə də sıdır. Bizim plastik torbaların e, həcmindən və onun qalınlığından. Amma qeyd etmək olar ki, məsələn, e, ən azı 100-200 min ədəd plastik torba toplanmalıdır ki, 1 ton polimer əldə olunsun. Amma ki, bir paketin qiyməti çox cüzi olacaq. Deməli, az adam tapılar ki, paketləri yığsın və bir neçə qəfəyə xüsusi qurumlara təhvil versin. Buna görə dünyanın heç bir yerində polietilen təkrar emal olunmur. Yalnız qalın torbaları təkrar emal etmək olar oda keçdis yenə də ziblə çevriləcək. Bəlkə onları yandırmaq lazımdır. Bu da haldır. Çünki yananda xlorofant havaya karbon qazı, furan və dioksin buraxır. Tullantıları yandırmaq düzgün deyil. Tullantlar yalnız xüsusi yandırma zavodlarında, necə ki Bakıda şərqi Avropa və MDB məkanında ən müasir və ən böyük tullantıların yandırılma zavodu tikilmişdir. Yalnız elə bir müəssəslərdə onlar yandırıla bilər. Çünki orada çox pilləli filtr sistemləri mövcuddur və çox pilləli filtr sistemləri həm karbon qazını, həm də digər təhlükəli qazların, o cümlədən ağır metalların atmosfera atılmasının qarşısını alır. Deməli, dünyada istifadə olunan 4 trilyon slafon torbanın yandırılması atmosfera tonlarla zəhərli maddənin buraxılmasıdır. Belə çıxır ki, istehlakçının rahatlığı üçün vəcibinə uyğun hazırlanan slafon torbalar eyni zamanda bəşəriyyət üçün Çox əsrlik təhlükədir. Polietilen paket təkrar istehsal və yandırılmağa yaramadığı kimi çürüməsi də bir neçə əsrlıq vaxta nə dedir. Bəli, düz eşittiniz. O çürümür. Polietilen paketləri kim bol işlədir? Paytaxt sakinlərinin onlar haqqında məlumatları varmı? Bununla bağlı paytaxtda kiçik bir sorğu keçirdik. Marketdən çıxan kimi zibil zib zib zibilə qoyulur Tulliya onlara. Mən məsəl üçün üstünlük verəldim parçaya çağız kloklardan. Onlar yenə də sərfəli də, onlar həm ziyan deyil, həm söylüdə olmur. İndi tərkibindən asılı da onun ola bilər. On e, tərkibində olan maddələri ola bilər ki, o zərərlidir, zərərsiz ola bilər. İstəksalsa məyən qədər qiymətli də sərf eləyir, amma istehlakçı tərəfindən bizim sağlamlığımıza çox ziyanlıdır. Heç bir belə zərəri yoxdur. Rahatdır. Hə? Qara polieten torba daha zərərlidir. Çünki onun içərisində heç bir mənim heçini saxlamaq olmaz. Yəhəli də, həm də iyi qoxusu var onun. Onun yerinə kardon və kağızdan istifadə edən paketlərdən istifadə etmək olar. Çörəyi verirlər kağızda o. Türklərdə əsasən belə bir torbalar olsa daha yaxşı olar. Belə nəticəyə gəlmək olar ki, polietilen paketlərdən istehlakçının ekoloji savadı formalaşandan sonra imtina etməyə olar. Bunun üçün uzunmüddətli təbliğat kampaniyaları keçirilməlidir. Sərfəli qiymətə başqa materiallardan hazırlanmış paketlər istehsal olunmalıdır. Bu təbii ki, vaxt tələb edən məşğuliyyətdir. Hələlə isə polietilen torbaları yığıb təkrar istifadəyə hazırlayırlar. Neftdən əldə edilən plastiklə tullantı plastiğinden əldə edilən plastik eyni keyfiyyətdə deyil. Və bu səbəbdən də e, toplanmış və təhfil verilmiş e, plastik torbalardan və ya plastik tullantılardan daha az keyfiyyətli digər tullantı, digər məhsullar e, istehsal olunur. Məsələn, məsələn plastik torbalardan kanalizasiya boruları düzəldilir və ya tullantıları toplamaq üçün qara torbalar düzəldilir. Yəni onlar qida sənayəsində iştirak etmir. Qida sənayesində istifadə olunmurlar. Şəhərin təmizliyini insanların sağlamlığını qorumaq üçün alternativ varmı? Üç növbədə müəyyən qalınlığa dair və həcmə görə müəyyən bir standartlar qəbul olmalıdır. Bu standartlar şərtləşdirilməlidir. Bu standartlar şərtləşdirildikdən sonra onların maya dəyəri yüksələcək və maya dəyərinin yüksəlməsi ona gətirib çıxardırsa ki, onlar artıq pulsuz deyil, müəyyən bir ə e, vəsait hesabına, müəyyən pul ödənişli hesabına e, veriləcəkdir insanlara, satılacaqdır daha doğrusu insanlara. Bu zaman onların alternativləri meydana çıxacaqdır. Yəni plastik torbalar meydana çıxacaqdır və ya e, parça torbalar istifadə edəcəklər. İnsanlar artıq daha uzunömürlü torbalardan istifadə etməyə başlayacaqlar. Masələn, dünya daha səmərəli texnologiyalar axtarışındadır. Yeni icadlar tapılır vəkisə həm şəhərimizin, həm də sağlamlığımızın Gərisnə hər birimiz özümüz qalmalıyıq. Qarda sağlamlıqdan danışdıq. Şəxsən mənim üçün bu araşdırma çox maraqlı gəldi, çünki indiyə qədər ağlıma gəlməyən bəzi məqamları öyrəndim. Məsələn, hormonal dəyişiklik və polietilen paketlərlə arasında nə kimi əlaqə var? Bu ə, təbii ki, mənim üçün bir yenilik idi. Heç demə, onları yandırarkən, yəni ifraz olunan müəyyən o maddələr bisfenol adı səhv etmirəmsə, o maddənin adı, hətta insan orqanizmlərində reproduktiv sağlamlığa təsir edir, bir çox hormonal dəyişikliklərə səbəb olur və təbii digər ə, bəzi xoşa gəlməz xəstəliklərin yaranmasına səbəb olur. Amma nə üçün biz bu gündə sevərək bu ə, belə deyək də torbalardan istifadə edirik? Necə bilirsiz, onlardan imtina etmək, yeni standartlara keçmək, bax bir az öncə mütəxəssisin dediyi kimi, bax bu yenilikləri bizim cəmiyyətdə gözləmək olar mı? Bu gün Azərbaycandakı bax bu cüz plastik qablar, ə, elə bilirsiz ki, Çindən gətirilir və ya başqa yerdə düzəldilir. Xeyr, bunlar hamısı Azərbaycanda düzəldilir və bu Azərbaycanda Bu plastik qabları istehsal edən zavodların əksəriyyəti su qayıtdadır və bunlar da əslində Sovet dövründəki zavodların özüdür ki, var. Bəs niyə biz Sovet dövründə bax bunu tapa bilmirdik? Ancaq indi isə bunları tapırıq. Bu əslində ondan qaynaqlanır ki, Sovet dövründəki olan müəyyən qaydalar və qanunlar bu cür plastik qabların geniş istifadəsi üçün imkan vermirdilər, onları məhdudlaşdırırdılar. Çünki plastik qablarda biz nə üçün istifadə edirik? Bax bunun içərisində götürək ki, çörək daşıyırıq və ya hansısa bir qida maddəsini daşıyırıq, qənt daşıyırıq və bu plastik Pək qabları biz saxlayırıq, saxlayırıq da bəli. Bax bunların tərkibindəki axı bunlar bizim bildiyimiz neftdən düzəldilmiş məhsullardır. Bax neftdən. Yəni siz düşünün ki, neftdən düzüshü içəri saxlayır, düzdür? Bunların bu plastiklərin növü əslində insan sağlamlığı üçün ə nisbətən zərərsiz sayılır və bunları əgər siz müntəzəm istifadə etməsəniz, bunların sizə əslində heç bir ziyanı da toxunmayacaq. Ancaq artıq bunun istifadəsi o qədər kütləvi hal aldı ki, bu həm insanlar üçün ciddi sağlamlığıma təhlükə olur eyni zamanda da təbiət üçün. Əvvəllər yadınıza gəlirsə, Sovet vaxtında götürürük ki, bazarlığa getmək üçün nə var idi? Zəmbillər, biz, zəmbillər var. Zəmbillər var idi. İkincisi isə çoxdur, məşhur olan belə torlar var idi. Torların içərisinə şey yınırdı, belə aşıyırdılar. Yadıma gəlir ki, onların içərisində biz süd düşgələri daşıyırdıq. Bax, e, niyə biz bunlardan indi bu dəqiqə istifadə etməyik? Və ya əgər siz xarici getmisinizsə məsələn götürək ki mən sizə bir nümunə verim siz götürək ki siz Almaniyaya getmisiniz bax Almaniyada siz əlində bu cür torba gəzən bir insan görə bilərsiniz bu və ya bax bu cür bir torba gəzən bir insan görə bilərsiniz. Praktik olaraq mümkün deyil. İnsanlar bu cür plastik qabların çərçivəsində heç nə daşımırlar. Xarici dəki insanlar nə edirlər? Bunu yerinə ya çantada daşıyırlar və ya Almaniyada görüldüyü kimi onlar nə edirlər? Onlar bazara gedəndə, unudurlar da bizim kimi bazarlara gedirlər də və Almanlar da hətta sizə söyləyirəm ki, bizim qədər çox da yeyən bir millətdir. Onların hamısının alışverişdən biri var, alışverişləm biri, təkərlə belə bir zəmbildir. Bunu bəlkə də bir insan 10-15 il istifadə edir. Eyni zəmbildən istifadə edir, həm də təkərlini belə çəkə-çəkə gəzdirir və bundan bu şəkildə yararlanır və Ama plastik qablardan heç vaxt istifadə etmir. Təəssüf ki, Almaniyada ancaq xalmanlar yaşanırlar və son zamanlar, yəni təbii ki, miqrantlar həddən artıq çoxdur və məsələn mən şəxsən Berlində gördüyüm mənzərəni xatırladım və uçuşurdular bu torbalar hər yerdə. Buna çox təəssüf etdim. Bəli, amma plastik torbaların insan e, həyatında yeri artır. Əvvəllər siz bu cür zibil torbalarından istifadə edirdinizmi? Böyük etmanlardan istifadə etmirdiniz. Ancaq bu gün dövlət sizə bu zibil torbalarını istifadə etməyi məsləhət görür. Çünki zibilin dağılması bu gün daha böyük problemdir. Əgər biz bütün yerlərdə, yəni zibilimizi də, paltarımızı da, yeməyimizi də hamısını plastik torbaların içərisinə qoysaq, təbiət artıq bu yükü qaldırmayacaq. Və dövlətin də, cəmiyyətin bizə başa salmağa çalışdığı odur ki, qidada, qidanın saxlanması və daşınması üçün plastik torbalardan imtina eləyə bilək. Nə edə bilək? Bu gün Azərbaycanda əslində çox daha istifadədə ola biləcək. Bax bu cür parça torbaların istifadə olunmasını mən sizə həqiqətən məsləhət görərdim. Və bugünkü rubrikamızın əslində məqsədi təkcə plastik qabların sizin sağlamlığınıza ziyan vurduğunu söyləmək üçün deyil. Narahat olmayın, o qədər də ziyan vurmurlar əslində çünki nə qədər də bu çərsədə daşsanız metoplastik bizim ə, həyatımızdan çox çıxıb göz. Ancaq İmumiyyətlə təbiətə çox ziyan vurduğu üçün sözsiz ki, o ziyan gəlib sizə başqa şəkildə çatır. Təbiətə ziyan vurursunuz, deyirsiniz və bunu misal olaraq sizə çatdırmaq istəyirəm, çünki bir məsələn, paketi biz cəmi 20 dəqiqə uzadı istifadə edə bilərik, amma o torpaqda qalarsa 400 min il vaxt lazımdır ki, o parçalansın. Bir az Azərbaycan biraz isti yer olduğu üçün plastikin belə bir xüsusiyyəti var. Plastik ə şaxta görəndə plastik daha tez xarab olur. Amma Azərbaycan da şaxtalı günlərin sayına qədər olur. Yəni çox belə Bakıda məsələn yəqin ki ildə 2-3 gecəni keçməz. Ona görə də biz əgər bu gün içdiyimiz suyun, yediyimizin hamısının təmiz olmasını istəyiksə, plastik miqdarını azaltmalıyıq. Ən azından onu bilməli ki, bizim zibil torbası kimi istifadə etdiyiniz bu torbanı bu gün artıq ıı, Bu işə baxan şirkət toplanıyor və o torba nə isə olmasa nə üçün isə istifadə edir. Onun təbiətə qarışmasına imkan vermir. Ancaq biz bu torbanı atanda çölə isə artıq bu da eynizə bir maşını ilə daşınsa belə onu yığmaq mümkün olur və bizim də bir dənə xüsusiyyətimiz var ki, biz bəzən bu torbaları bizim bildiyimiz zibil qutularına deyil, eləcə yerə tökülürük. Bax bununla da biz öz təbiətimizi qoruyuruq ki, bu da bizə mütləq mənfi təsir göstərir.